Bu gün bizdə psixoterapiya təhsili yoxdur. Fərdi şəkildə psixoterapevtlər özlərini yetişdirməyə çalışırlar psixologiya təhsilindən və psixoterapiya fəaliyyəti aparırlar. Başa düşən halda, çünki yoxdur bu təhsil və tələb var. Psixoterapiya psixi xəstəliklərin müalicə istiqamətlərindən biridir. İstiqamətlərinin, geniş istiqamətlərin bir məcmusudur və inkişaf etmiş ölkələrdə psixoterapiya təhsili xüsusi qanunla nizamlanır və standartlaşdırılıb. Psixoterapiya aparmağa icazəsi olan şəxslər iki istiqamətdədir. Bunlar bir həkimlərdir, həkim psixiatr və psixoterapevtlər və psixoloq psixoterapevtlər. Hər ikisi öz ixtisaslaşma təhsillərini alırlar və o təhsil daxilində bu peşəni öyrənirlər. Yəni psixoterapiya aparmağı öyrənirlər və nəticədə bunun üçün icazə alırlar. Yəni Azərbaycan dilinə çevirsək bu lisenziyadır. Avropada buna çox ölkələrdə aprobasiya deyirlər. Mən özüm Almaniyada 5 ilə yaxındır ki, psixiatrik xəstəxanada çalışıram və paralel olaraq psixoterapiya və psixiatriya ixtisaslaşma təhsilimi alıram. Almaniyada bu proses həkimlər üçün bu cür 5 il davam eləyir. 5 ilin içərisində həm klinikada psixiatrik bilikləri öyrənirsən, vərdişləri öyrənirsən, paralel olaraq psixoterapiya təhsili alırsan və o həmin psixoterapiya təhsili də bir hissəsi nəzəri təhsildir, bir hissəsi praktik təhsildir. Praktik təhsil dediyimiz, məsələn, müəyyən standartlar var ki, mütləq xəstəxanada işləməlisən. Həkimlərdə bu illə müəyyənləşir. Psixoloq, psixoterapevtlərdə də bu cür standartlar var. Məsələn, onlarda 1200 saat sırf xəstəxanada, psixiatrik xəstəxanada çalışmalıdırlar. Yəni o xəstələrlə birbaşa təmasda olmalıdırlar. Həmin psixoterapiya ixtisasını verən təhsil standartlarının içinə daxildir bu. Həmin psixoterapiya saatları superviziya nəzarətində olmalıdır. Orada da minimum hədd var. Məsələn 200, bildiyim qədərilə onlardan 200-dür. Həkimlərdən biraz fərqlənir, amma orada da standartlar var. Yəni apardıqları müalicənin yarısına yaxın bir hissəsi superviziya nəzarəti altındadır. Psixoloq psixoterapevtlərdə, istərsə də həkim psixoterapevtlərdə həmin psixoterapiya təhsilinin içərisinə həm də daxildir şəxsi, almancadan tərcümədə belə adlanır, şəxsi təcrübə seansları. Bizdə ona bəzən psixoterapiya da deyirlər, yəni şəxsi terapiya deyirlər. Və səhv anlayış var ki, burada sən seanslardan sonra gedib özün müalicə alırsan. Amma Avropada bu təhsilin öncəsində və təhsilin daxilində olan bir prosesdir və onun üstünlüyü odur ki, sən həm etdiyin işin fərqində olsan, özünün fərqində olsan. Terapiya prosesdir. Yəni proses zamanı baş verənlərin daha çox fərqində ola bilmək üçün birinci özünün fərqində olmalısan. Sənin psixikanda baş verən proseslərin fərqində olmalısan. Bunun üçün müəyyən saatlar var və o saatlar mütləq şəkildə olmalıdır ki, sən təhsilin standartları da olmasa, imtahana sonda olacaq imtahana buraxılmayacaqsan və aprobasiya da almayacaqsan. İstər həkim olsun, istər psixoloq, psixoterapevt olsun. İnkişaf etmiş ölkələrdə, xüsusən Avropa ölkələrində məsələ belədir ki, 90-cı illərdə bu sahədə xüsusi bir dönüş nöqtəsi baş verib, standartlaşdırma prosesi baş verib və eyni zamanda Strasburq bəyannaməsi var 90-cı illərin əvvəlləri, səhv etmirəmsə. Ondan eyni zamanda Avropa Psixoterapiya Assosiasiyası var və bunlar çalışırlar ki, bütün Avropa ölkələrində bu standartlara cavab verən şəkil alsın və eyni zamanda təhsilin standartlarını da onlar müəyyənləşdirirlər. Yəni onlar ora aktiv şəkildə müdaxilə edirlər. Bu assosiasiyaların əsas fəaliyyəti odur ki, onlar çalışırlar ki, standartlaşdırsınlar bu prosesləri. Hər ölkədə necə gəldi olmasın, müəyyən mənada oxşar olsun proseslər. Mən indi ayrı-ayrılıqda bütün Avropa ölkələrində bilmirəm necədir proses, amma aşağı-yuxarı eyni tələblər var, eyni standartlar var. Məsələn, istər superviziyalar olsun, istər şəxsi təcrübə olsun. Bunlar inkişaf etmiş ölkələrin çoxunda mütləq lazım olan, təhsilə daxil olan standartlardır.
Eyni zamanda da təhsili bitirdikdən sonra mütləq şəkildə imtahan verməlisən və imtahandan sonra sənin təhsilin, yəni hazır psixoterapevt kimi işləməyin həm icazə alırsan, həm də yəni sübut etmiş olursan ki, yəni sən təhsili tamamlamısan. Yəni sadəcə məsələn bizdə belə bir şey var ki, sən şəxsi superviziya alıram, özlərinin məsələn reklam eləmək üçün deyirlər, superviziya alıram və yaxud da ki, şəxsi terapiya alıram. Yəni çox körtəbii şəkildə baş verir bizdə bu. Eyni zamanda çaşqınlıq yaradır insanlarda da. İnsanlar da bilmirlər hansı standartlarla baş verir bu. Yəni etibarsızlığın da səbəbi odur. Amma məsələn Almaniyada bu standartlar var və sən minimum saatları doldurmalısan. O minimum tələblərə cavab verdikdən sonra imtahana girə bilirsən. Bu assosiasiyaların da əhəmiyyəti ondan ibarətdir ki, yəni onlar Avropa daxilində aşağı-yuxarı eyni bir standartlar yetişdirsinlər, yoxsa yəni Avropa daxilində də hər ölkə istədiyi bir şey etməsin deyə. Bu standartlaşma məsələsinin çatışmazlığını biz Azərbaycanda görə bilərik. Azərbaycanda yəni son dövrlərə qədər ümumiyyətlə bunun bir standartı yox idi. Yəni psixologiya fakültəsini bitirənlər psixoterapiya fəaliyyətinə başlayırdılar. Son dövrlərdə yeni qanun qəbul olunub, 2018-ci ildə səhv etmirəmsə, o qanunda öz problemləri var. Müəyyən şeyləri standartlaşdırıb və çox yaxşı bir haldır ki, yəni məsələn etika ilə bağlı məsələlər, xəstə məxfiliyi məsələləri və bir çox bu tip məsələləri qanunla nizamlayır. Amma eyni zamanda psixoterapiya fəaliyyətinin yenə də biraz məhdudluqlar var orada və yenə də anlaşılmazlıq var kim psixoterapiya fəaliyyəti ilə məşğul olur, kim yox və biraz başqa cür bölüblər. Yəni psixoloqlar və klinik psixoloq olaraq bölüblər. Hansı ki müasir dövrdə bu cür yanaşma yoxdur artıq. Yəni psixoterapiya ayrıca bir sahə kimi təqdim olunur. Yəni belə deyək, çox müstəqil bir sahə kimi. Çünki 500-dən çox psixoterapiya metodları var. Bunları standartlaşdırmaq o qədər asan bir şey deyil və məsələn Avropa Psixoterapiya Assosiasiyası, Strasburq bəyannaməsi elə bu özündə bunu ehtiva edir ki, psixoterapiyanı ayrıca fəaliyyət kimi, yəni istər psixoloqlar tərəfindən olan psixoterapist, istər həkimlər bunu standartlaşdırma məsələsini özündə birləşdirir. Azərbaycanda məsələn qanunvericilikdə klinik psixoloqlara sırf xəstə müalicəsinə icazə verilir və orada məsələn bir yerdə qeyd olunur ki, psixoterapiya metodlarına yiyələnməlidir psixoloq, klinik psixoloq. Yəni bu absurd bir şeydir. Yəni klinik psixoloq onları öyrənmir. Yəni ümumi nəzəri məlumat ala bilər, necə ki psixoloqlar da onu alırlar. Amma praktik fəaliyyətdə onu tətbiq etmək, onu məsələn Avropa standartlarına, dünya standartlarına uyğun şəkildə etmirlər və bu bir problemdir Azərbaycan cəmiyyəti üçün. Onsuz da bu qanun yəni biraz gecikmiş qanundur. Yəni 90-larda Avropada bu şey gedib, bizdə indi gəlib, indi də psixoterapiyanı ayırmayıblar oradan, standartlaşdırmayıblar və bu təbii ki insanlar üçün, yəni xəstələr üçün ciddi problemdir. Onun fəsadları var, körtəbiilik var bu sahədə. Yəni kim nə işlə məşğuldur, kimə yanına getmək olar, xəstələrdə çaşqınlıq yaradır. Yəni Avropada da bunun qəbul olmağının öz hamısının tarixi var, keçmişi var. Yəni bəzən müəyyən instansiyalar, məsələn məhkəmə orqanları belə orada çətinlik yaşayırlar ki, bu adam məsələn bu işə bizə ekspert rəyi verə bilərmi, verə bilməzmi və bəzən ixtisaslı olmayana müraciət edə bilirlər. Yəni yüksək bir təşkilatın bu cür çətinliyi olduğu halda sadə insanlar necə yəni baş çıxara bilər o bir situasiyadan, bu cür hallarda. Təbii ki, bu cür problemlər var. Eyni zamanda yəni burada əsas öndə olan məsələ xəstə müdafiəsi məsələsidir. Yəni xəstələrin müdafiəsi bu qanunla da qorulan bir şeydir. Hər adamın xəstə müalicəsinə buraxılması, hər bir şəxsin xəstə müalicəsinə buraxılması düzgün deyil. Yəni bunun üçün xüsusi icazə olmalıdır. Yəni həkimlərdə də həmin icazə var. Bu qanunla müəyyən qədər nizamlayıblar, amma dediyim kimi Avropa və inkişaf etmiş ölkələrdə olan standartlardan çox uzaqdır. Təhsilin normaları, yəni bu gün bizdə yəni psixoterapiya təhsili yoxdur. Yəni biz insanlar psixoterapevt axtarırlar, amma psixoterapiya təhsili yalnız fərdi şəkildə insanların məsələn psixoloqların özlərinin maraqları nəticəsində xarici ölkədən tapa bilərlər.
Bəzi institutlar var, onları da standartlaşmayıblar. Yəni o necə aparırlar bu fəaliyyəti heç kim bilmir. Fərdi şəkildə psixoterapevtlər özlərini yetişdirməyə çalışırlar psixologiya təhsilindən və psixoterapiya fəaliyyəti aparırlar. Yəni başa düşən halda, çünki yoxdur bu təhsil və tələb var. Yəni cəmiyyətdə psixoterapiya tələb çox yüksəkdir və qanunlar da buna uyğun olmalıdır, amma deyil. Yəni qanunlar daha geri qalır bundan. Eyni zamanda psixiatriya təhsilində də bu problem var. Məsələn, bu həm də bir-biri ilə əlaqəli məsələlərdir. Yəni bu həm onu göstərir ki, cəmiyyət, yəni ümumiyyətlə həm cəmiyyətdə, həm dövlət tərəfindən, həm qanunverici orqan tərəfindən psixi sağlamlığın ikincili olması aşılanır. Yəni o ikinci olması səbəbindən bunlar baş verir. Çünki əhəmiyyət verilmir. Məsələn, psixiatriya rezidentura təhsili 2 ildir Azərbaycanda. Türkiyədə 4 ildir minimum. Avropada, Almaniyada 5 ildir minimum. Yəni 5 ildən başlayır. Yəni 5 il minimum lazımdır sənə tamamlamaq. Tamamlayan məsələn daha da uzana bilər. Bunun nəticəsidir ki, bu qanunlar da belə gec gəlir. Cəmiyyətdə də eyni dərəcədə münasibət olur. Yəni ki, bu əhəmiyyətli deyil bu məsələ. Yəni ki, əsas bədən sağlamlığıdır, psixi sağlamlıq əhəmiyyətli deyil. Bir mesajı vermiş olursan həm də bu cür yanaşma ilə. Yəni bunu səhiyyə sistemi, səhiyyə orqanları özləri bu tələbi irəli sürməlidirlər. Bütün bu danışdığımız məsələlərin əslində daha çox danışılması lazımdır ki, bu istiqamətdə də dəyişikliklər olsun. Azərbaycan istər məsul olan orqanlar, istər digər instansiyalar bu məsələdə maraqlı olmalıdırlar ki, bu sahədə standartlaşma baş versin. Eyni zamanda yəni mütləq şəkildə xəstələri qorumaq üçün bu standartları ən azı inkişaf etmiş ölkələrdə olan standartlara yaxınlaşdırmağa çalışmaq lazımdır. Bunun icra etmək nə qədər çətin olsa da, yəni nə qədər çətinliklər olsa, ən azından bu istiqamətdə yol olmalıdır. Hal-hazırda isə biz o yolu görmürük ki, yəni istiqamət yüksək inkişaf etmiş ölkələrdə olan istiqamətdədir. Thank you.